Mars Neşrinin ilk çağlarında elə bir əsər göstərmək olmaz ki, oxucular arasında qazandığı şöhrət baxımından Qabusnamə ilə müqayisə edilə bilsin. Bəzi mənbələrə görə Qabusnamə İranın son hökmdarı Ünsürülməyalli Keykavus İbn İskəndər İbn Qabus İbn Vəşmigir İbn Ziyar tərəfindən 1082-1083-cü miladi ilində oğlu Gilan Şaha bir vəsiyyətnamə ya nəsihətnamə kimi yadigar olaraq yazılıb. Əslində oğluna məktub kimi yazdığı Qabusnamə yalnız böyük analitik düşüncə, geniş dünya görüşü, geniş ürək sahibi, ali sevgiyə malik bir insan tərəfindən yazıla bilər. Bir çox xalqların dilində tərcümə olunan Qabusnamə, məntiqə, təcrübəyə söykənən yaşam fəlsəfəsidir. Bu əsər dünyaya bioloji varlıq kimi gələn və insan adına layiq olmaq istəyən, həyatda daha az riskli, daha çox xoşbəxt günlər yaşamaq arzulayan hər kəs üçün yol göstərən qaranlığa işıq saçandır. Keykavus 1021 və ya 1022-ci ildə anadan olmuşdur. Bir çox alimlər qeyd edirlər ki, Keykavus 21 il, oğlu Gilan Şah isə 7 il hökmdarlıq etmişdir. Başqa dillərə tərcümə edilərkən əsərin adı həmişə Qabusnamə kimi getmişdir. İran alimi Rıza Qulu xan yazdığı müqəddimədə şərh edir. Qabus sözü kabusun ərəbləşməsidir və müəllifin babasının adı Əmir Kavusun adındandır. Qabus sözünə baxarkən bu sözün kavus sözündən yaranması ehtimalını düzgün hesab etmək olar. Lakin fars dilində kavus sözünün əsli gavusdur. Məhz kitabın ərsəyə gəldiyi dövr ərəbləşmənin güclü vaxtını təsadüf etdiyindən, kavus sözü həmin dövrdə İranın özündə də kavus kimi səslənmişdir. Qabusnamə əsərinin adı əslində Gavla əlaqəlidir və Gavusnamə olmuşdur. Əsər yazıldığı dövrdə İranda Ərəb xilafətinin təsiri nəticəsində dildə ərəbləşmə getməsi səbəbindən kitabın adı Gavusnamə yox, Qabusnamə kimi verilib. Qabusnamə həyatın müxtəlif sahələrinə həsr edilmiş 44 fəsildən ibarətdir. Allahın vəsfinə həsr olunmuş birinci fəsil və peyğəmbərlərin yaranmasına həsr edilmiş ikinci fəsil nəzərə alınmazsa, Qabusnamə başdan ayağa həyati məsələləri öyrətmək, yaşamaq qayda qanunlarını, 10-11-ci əsr feodal İran cəmiyyətinin yaşayış normalarına uyğun olaraq təbliğ etmək arzusundan ibarətdir. Qabusnamə dünyanın isti soyuğunu görmüş, acı şirinini dadmış, ara vermədən bir hökmdarın taxta çıxaraq başqa birisinin şahlığı itirdiyini görmüş, müxtəlif təriqətlər, dini sarpışmalar, saray çəkişmələri, ticarət hiləgərlikləri, qul alveri şahidi və iştirakçısı olmuş qoca bir atanın öz oğluna vəsiyyəti nəsihət kitabıdır. Ömrünün sonuna çatdığını öz dediyi kimi saç-saqqalına çəkilmiş ağ xətlərin ölüm fərmanı olduğunu duyan ata, oğlunun taliyi haqqında narahat olmağa başlayır. Mümkün qədər ayıq, gözü açıq, öz mühitinə uyğunlaşmaq, çətin vəziyyətlərdən çıxıb bir parça çörək tapmaq, ya şahlıq taxtına oturub rəiyyət dolandırmaq üçün nələri bilmək lazım olduğunu oğluna öyrətmək fikrinə düşür, nəhayət bu kitabı yazıb yadigar qoymaq qərarına gəlir. O kitabın müqəddiməsində oğluna müraciətlə deyir: "Ey oğul, öz adımı bu dünyanın köçənlərinin siyasında gördükdə belə qərara gəldim ki, köç naməsi mənə çatmamış, mən sənə bir namə yazım. Orada dünyanın yaxşı və pis işlərini, dövranın düz və gəc və gərdişini təsvir edim. Fürsət əlindən getməmiş yaxşı bir ad qoyum. Ata məhəbbəti naminə qoy sənə yar olsun." Qabusnamə müəllifi səhv etməmişdi. Öz övladını sırf praktik adam olmaq uğrunda tərbiyə etmək istəyən valideynlər, feodal zərdəcən adət-ənənələrinin tələblərini aşılamaq istəyən müdərrislər, rəiyyətlərini mütə halda saxlamağa arzu edən hökmdarlar, qul alverindən mənfəət götürmək istəyən tacirlər, din xadimləri, yazıçılar, sufilər, katiblər, ümumiyyətlə feodal cəmiyyətində özünə ağ gün ağlamaq istəyən hər bir adam Qabusnaməni oxumağa can atır, onda olan ibrətli, hikmətli hekayələri əzbərləməyə çalışırdılar. Az keçmədən kitab üçün Şərq ölkələrində Orta Asiyada, Zaqafqaziyada, Kiçik Asiyada böyük şöhrət qazanır. Kitabda olan bir sıra tarixi hadisələr, feodal zadəcə münasibətləri və iqtisadi-siyasi əlaqələrin şərhi, dini-fəlsəfi mühakimələrin izahı alimlərin diqqətini cəlb etməyə başlayır, kitabı başqa dillərə tərcümə etmək təşəbbüsləri meydana çıxır.
Görkəmli Sovet alimi Bertels Qobusnaməni şərq ölkələrində, o cümlədən Orta Asiyada böyük şöhrət tapdığını xüsusi olaraq qeyd edir. Sən birinə iş verib vəzifə tapşırarkən diqqətli ol, hərəyə özünə layiq iş ver, ləyaqəti olmayana vəzifə tapşırma. Çalış şahlıq şərabı səni məst etməsin və altı xasiyyəti əldən vermə. Zəhmətkeşlik, ədalət, səxavət, həyalılıq, mülayimlik və doğruluq. Qobusnamədən götürülmüş bu qeydlər Keykavusun nə qədər zəngin dünya görüşünə, analitik təfəkkürə malik müdrik insan olduğunu bir daha təsdiq edir. 1349-cu ildə yazılmış ən qədim nüsxəsi Tehrandakı İran Məlik Mil Muzeyinin kitabxanasında saxlanılır. 1450-ci ildə Osmanlı hökmdarı Sultan Muradın əmri ilə tərcümə etdirilmiş nüsxə İstanbulda Fatih kitabxanasında saxlanılır. 1456-cı ildə yazılmış başqa bir türk nüsxəsi Britaniya Müzeyində saxlanılır. 1474-cü ildə yazılmış bir nüsxə isə Parisdə Fransız kitabxanasında saxlanılır. 44 fəsildən ibarət Qobusnamə əsərində Keykavusu ölməzliyə, əbədiliyə uzatdı. Minlərlə, milyonlarla insanı haqq yoluna qaytardı. Hətta ola bilsin ki, öz ölkəsini və bir çox ölkələri fəlakətdən qurtarmağa qadir olan sərkərdələr, fatihlər, hökmdarlar, alimlər yetişməsinə səbəb oldu.